Xoşlar, necəsiniz? Mən Ayselcim Şükrü. Bu gün sizin 6-cı sinifincilər üçün dərsəyəm. Səhifə 18-də olan 18 və 19-da olan Story Time mözusunu başa salacağam və tapşırıqlarımız da var burada, onları da sizə başa salacağam. Belə isə keçək ə, dərsimizə Story Time. Heçayə vaxtı. Part 1. Yəni Part 1 böl ə, hissə 1. The cat that went to the moon by Ewan well Shaw. Aha, mətnimizin adı aya gedən sərpələnç. Deməkdir, yəni uçurtma. Belə isə başlayaq. This story is about Jerry, a seven-year-old boy and his friend Chabi. Bu hekayə 7 yaşlı olan o uh, oğlan Jerry ve onun dostu Ka, e, uh, Chubby'den uh, Chubby hakkındadır. They live in a small village. Onlar balaca bir kentte yaşayırlar. One day Jerry made uh, Jerry prepared a very big kite. Bir gün Jerry büyük bir çerpələş düzeltti. His friend Kabi painted the big round and some stars on it. Onun dostu Çabi, e, deməli, ayın ətrafında böyük bir e, böyük bir şeylər, e, ulduzlar çəkdi. Jerry was very proud because his kite was the biggest kite in the village. Jerry çox qürurludu. Qürurlu idi çünki o onun e, uçurtması e, onun e, belə deyim, onun Yəni sərfələnci çəntdə ən böyük idi. 12 children wanted to touch his cat but Jerry didn't want it. Bütün uşaqlar ona ə, onun uçurtmasına toxunmaq istədilər, lakin Jerry bunu istəmirdi. He shouted my cat is flying to the moon. O qışqırdı ki, mənim uçurtmam aya getməlidir. Jerry was very excited. Jerry çox ə, Jerry çox deməli ə, şey ə, deməli həycanlı idi. Deməli, ə, He wanted to fly the kite but I, it didn't fly, bunu dedik. The children loved that him. Uşaqlar ona gülürdülər. One boy shouted, bir oğlan qışqırdı. Your kite doesn't fly. Take it home, Jerry, and make it smaller. Ee, senin oturtman uçmur. evə bunu onu evə götür Jerry və balacasını düzəltdi. Jerry started crying. Jerry ağlamağa başladı. It was a trouble day for him. Trouble sözü dəhşətli deməkdir. Bu onun üçün dəhşətli bir gün idi. He wanted to see Chabby and talk to her. Onun Oz Kaby-ni görüb onunla danışmaq istəyirdi. Hello Kaby, what are you doing? Salam Chabby, sən nə edirsən? I'm trying to do My math home task, but I cannot do it, Jerry. It, it is very difficult for me. I don't know how many times seven goes into 63. Man, the male, yeah, riyazət ev tapşırığını yazıram. Lakin mən bunu edə bilmirəm. Geri ə, bu mənim üçün çox çətindir. Ə, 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 mən bilmirəm ki, 63-ün içində neçə dənə 7 var. Burda how many times deyilsə, onda neçə dəfə mənasındadır. Ə, daha ə, Ha, bu dəfə mənasında gedir. Oh, Kabi, don't be sad, try again. Oh, Kabi, qəmcin olma, yenidən, e, yenidən cəhd elə. What's wrong with you, Jerry? Uh, Jerry, sən, ne, uh, nə, ne um, sənə nə olub? You look very sad, sən çox qəmcin görsün I can't fly my kite. Mənim uçurtmam uçmur. All children laughed at me. Ə, şah, bütün uşaqlar mənə gülürlər. Oh dear, as is him. Why didn't it ə, why didn't it fly? Niyə uçmur? Help me find the answer for this task and then we can try to fly your kite, Gözə. Gəl sən mənə ə, bu tapşırığın cavabını kömək elə və sonra da biz sənin uçurtmanı birlikdə uçurarıq. Oh, can't be not now. Uh, not now. I want to go home. Goodbye. <coughs> oh, kabe yor in dior man. If it's my lamb, saro Jerry's house was at the end of the village. Jerry'nin hayatı hmm. çəndin sonunda idi. Yəni çəndin o axırlarında idi da. He needed to walk a lot. O indi in, o çox o çox belə deyim də, o çox gəzməli idi. Gəzmə ehtiyacı var idi. On his way home, it was tired and wanted to rest. Burda rest sözü, ıı, bir saniyə dostlar. Deməli, burada rest sözü dincəlmək, istirahət etmək deməkdir. Onun ə, evi, yox, belə deyim də, he needed to walk a lot. O gəzməyə, çox gəzməyə ehtiyacı var idi. On his way home, he was rather wanted to rest. Öz ə, evinin yolunda o çox yoruldu və ə, və dincəlməyə başladı. Sirbu the raven on the tree. Raven sözü əslində bütün proqramdakı lüğətlərdə də yazsaz, tərcüməsi quzğun deməkdir. Quzğun quş adıdır. Əslində qarğa kimi bir şey, amma qarqadan biraz böyükdür. Belə şəkildə də verilib bu quzğun. Biz amma qarğa deyək. Yəni əvəlin quzğun deyək, daha da məntiqli çıxsın. E, there was a raven on the tree. Ağacın üstündə quzqun var idi. Good day, good days. Quzqun, I know ravens. I know ravens now much. Mən bilirəm ki, deməli now much, yəni ins ə, quzğunlar, qarğalar bu qədər ə, çox bilir yəni. I can not fly my kite man. Uçutmamı sonra bilmirəm. Do you know why? Bilirsən ya? Cow, cow nine times, three, nine times cow, cow. Bu cow cow bilirsiniz nədir? Raven. Yəni ə, qarğa deyirdə səsini çıxartdır. Cow, cow. Ə, 9 dəfə geri, 9 dəfə cow, cow. Raven repeated it many times. Repeat sözü dostlar təkrarlamaq ə, deməkdir. Ə, qarğa deməli çoxluca, çoxlu təkrarladı yəni bu sözü. Jerry bir kan confused, Jerry çaşğın qaldı. Çaşğın oldu. What does the raven mean by nine times? Ə, qarğa deməli niyə 9 dənə deyir? 9 dəfə. Yəni bunun mənası nədir? Belə Then Jerry started a conversation with a sheep. Sonra Jerry ə, qoyunla söhbətə başladı. Do you know I can't fly my car? Sən biləsən mənim uçquq maşınım niyə uçmur? Ba ba nine times, Jerry, nine times. Ba ba. Deməli bu da ə, qoyunun deməyidir. Ba ba. 9 dəfə Jerry, 9 dəfə. Jerry was surprised to hear the same answer. Jerry ə, Eyni eşidtiyi cavablara çox təəccübləndi. He started to talk to himself. O öz özünə danışmağa başladı. Himself özünə də əslində, amma burada öz özünə deməkdir. What does it mean? Bunun mənası nədir? What is ring day? Ring qərbə deməkdir. Bu nə qərbə günü? What is ring answer? Buna qərbə cavabdır. He repeated the lesson twice and then he continued to walk home. O sonuncu cümləni 2 dəfə təkrarladı. Twice 2 dəfədir. Və sonra o evə getməyə davam etdi. Continuing davam etmək deməkdir. Jerry walked for 50 minutes and then stopped. Jerry 15 dəqiqə gözlədi və sonra dayandı. There was it. Ə, bu nədir? Hə, kok kok keyfə Bu əslində dərslikdə yazılmır bu söz, düzdür. Bu yeni dərslik PDF-i bizim bu indi verildiyimiz dərslikdən e eyni deyil, yəni bu bizim dərsimizdə indi mən baxıram, yoxdur kök keyfə. Sözü yəqin ki hürümcəkdə vəkdə. Yo, yo qarışıqdır da olmaz. Dostlar, əslində mən bu sözü bilmirəm açığı. Bu sözü bilmirəm. Lüğətdən də açdım, baxdım, əslində nə bilim Malbucay adlı bir şey çıxdı. Bilmədim. Amma bizim mətnimizdə qarışqa yazılıb onun yerinə. Nəysə biz de məlä. Nə ilə bunu verəy? Yaxşı, biz qarışqa deyək bunu ıı, deyək bunun yerinə. Mənasını bilmirəm o kök, nə deməyidi. Yəni ya hörümçə idi, bə ya da qarışqadır. Desin qarışqa deyə, çünki bu da qarışqaya oxşur. Yəqin ki, qarşıqdır. Biz qarşıq deyək, daha sonra öyrənərəm ətraflı. E, burada ko keyfə deyəli qarşıq var. Tam mənasını bilmirəm ha. E, Dəqiqləşdirib sizdən soruşaram. E, sizə deyərəm. Girl asks to ko keyfa, do you know why i cannot fly my cat? Girl e, dedi soruşdu ondan ki, sən mə bilirsən məni uçurmam niyə uçmur? Maraqlı bir əslində hekayədir, amma bu canton davam edəcək. İndi çarxmalarınızı eləyə burda 2 dənə tapşırığımız var və daha sonra çox gözəl bir şey var burda səhifə 21-də. Amma buranı gələn dərs eləyəcək. Burada dinləmə var. Bu dinləməni qoşacam, qulaq asacaqsınız. Daha sonra da burdakı tapşırıqlar hamısı ona aiddir. Onları eləyəcəyik. Review var. Review-lardan çox xoşum gəlir. Stick detect də var. Hamısında Bunları da eləyəcək. E, yəni gələndəs eləyəcək. E, Success stories ha. Hə, daha sonra buraları, burada da mətnlər var. Buralara hələ tez keçmirəm əslində. E, çox da qabağa getmirəm əslində. Aha. İndi tapşırıqlarımızı eləyərik. Re-story parts the pictures in the correct order. Burada əslində bu, o qədər də maraqlı üm tapşırıq deyil. Yəni burada ardıcıllığı deyir, birinci nə etməlidir, ikinci nə etməlidir. Məncə mənim fikrimcə belə olmalıdır. Birinci E variantı olmalıdır, ikinci B variantı. Yəni birinci düzəldir, sonra gəliş, uşaqlar ona gülürlər. Yo, yo. Birinci B variantı, bu variant olmalıdır. Daha sonra bu variant olmalıdır. Daha sonra ha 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 gülür uşaqlar buna. Daha sonra küsməlidir. Sonra getməlidir kızın yanına. Sonra da kal kal. Yani böyle. Answer the questions. Why was Jerry proud? Jerry, ne için gururluydu? Biz cevap verirlerik ki, because <coughs> demeli <coughs> uh, Jerry's cat is very biggest cat in the village. Yəni gerinin uçurtması çantda bütün yəni çox böyük idi. Belə. What did the ə, did children laugh at him? Uşaqlar ona niyə gülürdülər? Because ə, niyə gülürdülər? Ona görə ki, sənin uçurtman böyükdür də, uçmur. Get bunu balacalaşdır. Hım. bunu da verə bilərik ki because the uh, jerry's uh, cat is very big uh, big uh, and um, uh, the children uh, the children talk uh, yo belə deyək the children tell him uh, your cat is very big uh, take it home and uh, smaller make it smaller. Deməli, mən burada demək istəyirəm ki, yəni özümdən qurdumcumları, yəni əslində düz dedim. E, deməli, deyirdim ki, mən ingiliscə e, onlar uşaqlar gülürlər, uşaqlar deyirlər, Cigi getməni apar və evə apar və bunu balazalaşdır. Daha sonra 3 What did Jerry help Kirby? Jerry Kirby-yə ə niyə kömək eləmədim Mən fikrimcə ona görə kömək eləmədim ki, yəqin ki o da cavabı bilmir də amma yəqin ki belədir deyiblər ki, bir kas Jerry don't answer the question. Deməli Jerry bu sualın cavabını bilmirdi. Mən yəni belə bir düşünürəm, bu fikirdir, fikir Yəni mən bu fikirlə düşüncəylə fikirləşəm, amma siz də yəqin başqa cür fikirləşərsiz, fikirlərinizi əsaslandırırsınız. Gid digərinə keçək. Uh, what do you think nine times mean? Sənin fikrincə 9 dəfə nə deməkdir? Hmm. Mənim fikircəm yəqin 9 dəfə ona görə mətndə deyirdi ki, yəni 63-ü 7-yə böldükdə 63-ün içində 7 9 dənədir də, düzdür? Yəqin ona görə deyirdə. Yəni mənim fikircəm belədir. Mən deyə bilərəm ki, because I think ə, I think 9 times ə, mean is ə, is mesela şun diye ki 7 seven into the sixty three yani altmış 7 yedi defa yani bu demeydi de 9 defa ona göre hayvanlar ba ba bisi ba ba bizi bisi ka ka diye yani Qaribe bir mətnində What do you think the cook cafe has answer is? Sizin fikrinizcə cook kafenin, yəni bilmirəm qarşıqadı, hurum çəkdi, bilmirəm nədir. Soruşuram, deyirəm sizə. Cook kafenin də məhz cavabı nə idi sənin fikrincə? Yəni nə ola bilərdi? Ə mənim fikrimcə o ola bilərdi ki, o da diazi idi ki, 9 times 9 times, yəni bu da deyə bilərdidə bütün yəni heyvanlar deyirsə. Yəni mənim fikrimi soruşursunuzsa, o da 9 times deməli idi, yəni o da 9 dəfə deməli idi, təkrarlamalı idi. Yəni bir şeyi, məsəl üçün ingilis dili, bütün dillərdə eynidir. Yəni qaydası da, dili də, hər şey eynidir bunun kimi. Amma başqa yerlərdə dəyişmir ikincilisinde qaydasında, nə bilim, deyilşi tərəfsi yazılışı eynidir ki, dəyişmir ki. Mənim fikrimcə belə olmalıdır. Vurma da bütün deməli ölkələrdə, bütün ərazilərdə vurma var və vurma yəni düzgündür. Hər yerdə işlənir. Oncu mənim fikrimcə belə olmalı idi ki, cook gave deməli cavab olaraq deməli idi ki 9 times. I think cook gave because I think cook gave tell ə, tell him 9 times. Yəni 9 dəfə deməli idi. Belə, çalışmalarımızı bitirdiq. Ümid edirəm ki, yaxşı bir video olarsınız üçün. Belə isə sağ olun, sağ olun.